İranın Mülki Aviasiya Təşkilatı yanvarın 8-də Tehranda qəzaya uğrayan Boeing 737 ilə bağlı açıqlama yayıb. Qardonu Akomun yaydığı xəbərə görə, təşkilatın rəhbəri Əli Abidzadə Ukraynanın Mau AV şirkətinə məxsus sərnişin təyyarəsinin qəzaya uğraması ilə bağlı danışıb. Onun sözlərinə görə, təyyarə havaya qalxmaq üçün sürət yığıb, lakin sonradan geriyə, hava limanına qayıdıb və bu zaman qəza baş verib. Hadisənin şahidləri təyyarənin havada olarkən alovlandığını deyiblər. Yanğında qara qutularda uçuş məlumatları və səs qeydiyyatçısının zədələndiyini deyən Abidzadə buna baxmayaraq, hər iki cihazda məlumatların saxlandığını bildirib. Məmur vurğulayıb ki, İranda təyyarə qəzası nəticəsində ölən bütün vətəndaşların təmsil etdiyi dövlətlərin səlahiyyətlilərini hadisəni araşdırmaq üçün nümayəndələr göndərməyə dəvət edib. Hazırda onlar axtarış qruplarını İrana göndəriblər. Xatırladaq ki, Ukraynaya məxsus təyyarə yanvarın 8-də Tehran aeroportunun yaxınlığında qəzaya uğrayıb. Təyyarədə olan 167 sərnişin və 9 heyət üzvü həlak olub.